Yaşadığımız əsr streslərlə dolu, sıxıntılarla dolu əsrdir. Təbii ki, müqəddəs Qurani Kərimin bu haqda fikirləri var. Yəni insan əgər istəyirsə streslərdən, sıxıntılardan özünü xilas eləsin, əla bi zikrillahi tatməinnul qulub. Quran buyurur ki, agah olun, yalnız Allahı xatırlamaqla qəlblərinizi rahatlandıra bilərsiniz. Yəni əgər insan stresə düçar olubsa, biri deyir depressiyaya düşmüşəm, Qurani Kərimin ayələrinə əsasən Allahı yad eləməklə qəlbin mütməyin eləyə bilər. Qəlbi rahatlaşa bilər, bütün nigarancılıqlar aradan gedir. Və bu sahədə hansı zikri eləyək deyə, bir dənə kitab var, Səmeratul Həyat. Onun müəllifi yazır ki, əgər insan gün ərzində 100 dəfə Ya Rəhman zikrini desə, həmən insanda heç bir stres, heç bir depressiya, heç bir nigarancılıq qalmayacaq. Bütün streslərdən, nigarancılıqlardan və narahətçiliklərdən qurtuluşun yolu gündə 100 dəfə Ya Rəhman zikrini.